kızın çok kederlidir. Kürəkənin deyir ki, mənim evimi xatirə yox, onun anası dağıtdı. O çox söz deyər. Baxdı mı? Onun deməyi doğru deyil ki, çox söz deyə bilər. Dünən baxdınız mı o sözü? Baxdım. Baxdım. Onun orada dediyinin heç biri düz deyildi. Hər şey yalan deyir, hər şey. Mən ölərəm, ölərəm. Yezinəmdən pul istəmərəm. Mən də inanmadım ki, ölsəm də belə. Biraz qürurlu qadın. Ölsəm də belə, ölsəm də belə. Düzdür, var mənim problemim, boynumu alıram, problemim var. Amma mən heç vaxtı, heç vaxtı bu millətin qarşısında and içirəm. Qurana belə and içərəm. Bir dəfə də olsun, mən ondan pul istəməmişəm. Allah bilir, Allah hər şeyi görür. O oğlan nə tər qızını sevirsə, qızının yuduğu o şeyləri belə saxlayıb, deyir ki, onun əli dəyən heç bir şeyə toxunmadım ki, o bir gün evinə qayıdacaq. Mən onun heç bir dediklərinə inanmıram. Heç bir dediklərinə. Deyə o şokoladı bu. Ola bilər, ola bilər. Amma mən onu tanıyıram, Xoşqədəm xanım. Mən onu tanıyıram. And olsun Rəbbimə, ocaqlara, öyliyalara. And olsun. Heç bir ana, heç bir ana. Mən onun düzdür, burada danışdılar. Belə bir evi var. Ev hər şeyi həll eləmir ki, evin içində insan xoşbəxt də ola bilər, olmaya da bilər. Bəyən mənim evim yoxdur, mənim də evim var. Heç bizim el evimiz yoxdaydı. Mənim də evim var, özümə, yəni gücüm çatan varımdır. Demirəm mən burada acam, yalavacam, mən o evinə görə vermişəm. Düzdür, dedim, yaşı böyükdür, normaldır, ailə saxlayar, ailəsinə yaxşı baxar. Çünki mən əzabla saxlamışam xatirəli. Başqa bir niyyətim olmayıb, hər kəs düşünür. Pula görə verib, evinə görə verib. Mən onun evini neynirəm ki, xoş qədəm qalın. Villadır, villadır. Əməlli başda özə birbaşa dəniz açılır pəncərəsində. İstəyər ki, qızının getdiyi ev yaxşı ev olsun, yaxşı imkanı olsun. Amma onunla bərabər yaxşı kişi olsun. Bax, bunu da fikirləşməli sizə. Bax, mən başıma dönüm sizin. Əgər durub evsiz birinə versəydim, yenə onda da məni qınayacaqdılar ki, buna bax, nə ağılsız anadır. Amma sizin seçiminiz onu tanımadan, evini tanımışsınız da. Onu tanımadan, bax, oğlanı tanımadan dedim ki, evi var, yaşı var, mənim qızıma yaxşı. Oğlanı tanımadan evi vermişəm. Mən onu ağıllı qızım. Yəni, bu belədir də. Görsəndiyi kimi olmadı, görsəndiyi kimi, valla. Ərə vermək, ərə vermək deyirsiniz, vermək deyirsiniz. Bu qızlar cansız yaşıya deyil, axı, bunlar şəxsiyyətdir. Valideyni edəcəyi şey ancaq xeyr dua olmalıdır. Ərə vermək deyə bir şey o ticarət anlayışını xatırladır, yenəsə. Yəni, ailə qurmaq ticarət olmamalıdır axı. Müqavilə hissəsi başqa, vəkil buradadır. Müqavilə ayrı. Nə müqavilə? Müqavilə ayrı. Nə müqavilə ayrı? Nikah müqaviləsi. Hə, nikah. Nikah müqaviləsi. Özdə mən nikah müqaviləsi bağlı müəyyən fikirlərim də var, deyə bilərəm. Nikah müqaviləsi neçə ill 10 illərdir bu müqabilə var və mən hər dəfə efirdən öz ailə üzvlərim də daxil deyirdim, gedib rəsmi nikahla yanaşıb bu nikah müqabiləsini bağlayın ki, biz beləyik də, yəni gəlin açıq etiraf edək, yalandan belə də pafoslu çıxışlara ehtiyac yoxdur. Biz bu var dövlət, pul falan, bu elə bir şeydir ki, İnsanlar ona görə bir çox şeylərindən imtina edir. Var bizim ətrafımızda elə insanlar ki, pula və şöhrətə görə çox şeylərindən imtina edirlər. Və var dövlət, onların hamısı o nikah müqaviləsində yazılır. Nikah müqaviləsində yazılanda ər tərəfdə, qız tərəfdə, daha doğrusu qadın da, kişi də qol çəkir. Boşanma vaxtı bölünmə var axı, onda dayanırlar. O pul, o ev, o maşın stop deyir onlara. Boşanmanın da sayı azalar. Mən belə başa düşürüm.